Xitay Dövlətlik Statistik İdarəsi 17 yanvar günü Xitay Naposunun 2022-ci illik tərəqqiyyat əhvalına dair yeni sonluq məlumatını elan qıldı. Sonluq məlumatı göstərilişçə Xitay Naposu 2022-ci ilə yaxınqı 60 ildən beri tunji qitim azayışqa qarab manğan. Sonluq məlumatda Xitay Naposunun ötkən ili 1 milyard 411 milyon 800 minə düşüb, aldınqı yılqıdan 850 min azayğanlığı bildirilgan. Xitayning sobiq rahbari Mao Zedongning 1958-yilda qo'zg'agan cho'ng sakrab ilgirlash harakati Xitoyda 1961-yilda keng ko'lamli ocharchilik paydo qilib, Xitoy naposining ozayishini paydo qilgan. Ayni vaqtda hech bir vaqt ocharchilik bo'lmagan Uyg'ur rayonidagi Baynoyisining o'zida necha ming odam ocharchilikdan o'lgan edi. Xitoy davlatlik statistik idorasining ko'rsatishicha Xitoyda 2022-yilda 9 million 560 ming bo'g'oq tug'ilgan, lekin 10 million 410 ming odam o'lgan. Analizchilar 2017-yildan boshlab Uyg'ur naposini a'lolashtirish nomida Uyg'urlarning tug'ishini cheklab, Uyg'urlarda tug'ilish nisbatining dramatik tuvallishini keltirib chiqargan Xitoyning navbatda o'zi nopos krizisiga duch kelganligini bildirmoqda. Analizchilarning aytishicha bu amgak kuchi yetishmaslik, naposining qayrishi, taraqqiyotning ostilishidagi jiddiy iqtisodiy, ijtimoiy oqibatlarni olib keladi ekan. Amerikadagi Nyu-York shahar universitetining siyosat fanlari professori Shanning 17 yanvar bu haqdagi ziyoratimizni qabul qilib, Xitoy naposining ozayishining ruhiy jihatga zarbisi intoin cho'ng bo'lganligini bildirdi. Chunki u ilgari o'zini dunyodagi eng cho'ng davlat deb kelgan. Uning naposi eng ko'p edi. Biroq bugun uning naposi ozayishga qarab mangan bo'lsa, uning o'rnini Hindiston egallab, dunyodagi eng cho'ng napos davlatiga aylanadi. Buning Xitoyning cho'ng davlatlik o'rniga bo'lgan ro'yi jihatki zarbisi intoin cho'ng bo'ladi. Professor Shamingning ko'rsatishicha, Xitoy naposining ozayishga qarab minishi bilan uning xalqaro nopos ustunligidan foydalanishi oxirlashadi ekan. Shamingning bu xil naposining ozayishga qarab minishi amaliyotda yana bir masalani ifodalaydi. U bo'lsa, bu Xitoyning nopos ustunligidan foydalanishi oxirlashganligini ko'rsatib qolmaydi. Burun Xitoyda odam boyligini yetishtirib, odamga xuddi kam boyligida qaralgan. Bulang talang xarakterlik. Baylıq aşqandak açılığan bu xil tərəqiyyat şəklini əmdə davamlaşdırığını bulmaydı. Onun bu cəhətki xalqaralıq üstünlüyü, nopos üstünlüyü axırlaşıqı başlaydı, dedi. Xitay naposunun 2022-ci ilə azayışqı qarab minişi 2017-ci ildən başlayıb, Xitayın uyğurlarını lagırlarga qamaş, məcburi əmgək silib, toy qilişini keçikdiriş, uyğur ayallarını məcburi tuğmas qilish qatarlıq siyasətlərinin nəticəsində dramatik azayışıqı qarab mangan uyğur naposunun hazırqı əhvalıqı boğan diqqətini qozğadı. Xitay hökuməti rəd qismindəki onun uyğur ayallarını sistemlik məcburi tuğmas qilish qilmişi nurgun xalqaralıq təşkilatlar, gərib parlamentlərinin və London uyğur sot kollegiyasının Xitayını irqi qırğınçılıq yoki insaniyyətə qarşı cinayət sadır qıldı deyə ayıplaşdıqı halqılıq səbəb olğan. Nopozlik uyg'urshunos amerikadagi kommunizm qurbonlari xotira fondining oliy tadqiqotchisi Adrian Zianis 17 yanvar ziyoratimizni qabul qilib mindiq dedi. Siz Xitoy naposining ozayishini ko'zda tutganda siz COVID yuqumining oldini olish, COVID qamili va boshqa barliq yoshirin tadbirlarning keltirib chiqargan oqibatini tasavvur qila olasiz. Biz tafsilotini bilmasakmi, lekin uyg'ur naposiga qarasa texnika unumlik bo'lgan bo'lishi mumkin. Әлбәттә, бүтән Хитаи напосы азайышқа қарап маңды. Әлбәттә, Хитаиның қопал бір перзенттік сиясеті оның Шинжаңды жүргізген туғытын чәкләш тәдбірлердегі дәхшетлік болмасы ма, лекін оның қопал бір перзенттік сиясетінің ұзын мұддәттік ақуеті болады. Adrian Zanis'ning aytishicha, bu ahvol Uyg'ur ayonining naposiga doir sonliq ma'lumotlarining aniq bo'lmasligiga qo'shilib, Uyg'ur naposining yaqinqi taraqqiyotiga bo'lgan andishini texnika kuchaytirmoqchi ekan. Adrian Zanis, bu taraqqiyot Xinjiangga oid sonliq ma'lumotlarining aniq bo'lmasligi deb ahvolga qo'shilib, bu jihatga andishilarni texnika kuchaytirmoqda. Siz mu bilgandek, bizda Uyg'ur naposining ahvoliga doir Xinjiangning nopos sonliq ma'lumoti yo'q dedi.
Xitay hökuməti 2020-ci ildən başlayıb Uyğur nüfusunun konkret sağlıq statistikasını elan qilishini toxtatdı. Sabiq Xitay Taşqi İşlər Ministri Wang Yi 2018-ci ildə Uyğur nüfusunun 12 milyon 700 min ikənligi, Uyğurların nüfusu 2010-cı ildən 25% köpəyganlığını bildirgan bolsa-mı, lakin Xitayın 2020-ci ildə elan qılğan sağlıq məlumatında Uyğur nüfusunun 11 milyon 600 min ikənligi, onun köpəyişi Uyğur elinin ümumi nüfus köpəyişinin tövən ikənligini aytqan. Mütəxəssislərin əmildinbək diqqətini qozğığını bolsa, yeni tuğulğan bu vaqlardan 4 yaşqıçı bolğan balalarının şiddətli azayıb getişi. Bu yaşdakı balaların sanının 5 yaşdan 9 yaşqıçı bolğan uyğur balalarının sanının faqat 3-dən 1 qismiga düşüb qalışıdır. Lekin bununğa qarata Xitayning uyğurlarga irqiy qirğınçılıq qilganligini rad qilib kelayotgan Amerikadagi Wisconsin Madison Universitetining nopos tadqiqotchisi Yefoshen uyğur noposining tug'ilishi tuyuqsiz azlab ketishini texmi murakkab sabablarga bog'lab tushuntirayotgan Xitoy tadqiqotchilarining biri. U Xinjiangning ahvoli alohida ekanligini e'tirof qismi, biroq uyğurlarda tug'ilish nisbatining shiddatli azlab ketishidagi sabablarni Xitoy hukumatiga o'xshash uyğurlarning ma'rif sapasi, uyğur ayollarining kechikib tug'ilishni tanlashi yoki bolalik bo'lishini xohlamasligiga bog'laydi. Yifushan uyatinjonlar vaqtiga ziyoratimizni qabul qilganda Xinjiang nopusi o'xshash azaygan bo'lib, uning azayishi mamlakatlik saviya bilan o'xshash. Çünkü buranın Şincan'ın siyaseti yakışarak bulup, 3 balı kuru ıksat kılattı. Bırak hazır mağarıp özgürken ama seyyye şaraiti özgürme geçke Şincan'ın tuğuluş nispeti tövellidi. Tuğuluş netkanda hükümet bazı siyasetlerini yürgüzdü. Şundaklı bazı sebeple Cenubi Koreya bilen okşap getirdi. Kıskısı Şincan'ın tedbiri biraz pevkuladı bozuma, lakin onun meselesi başka ülkeler. Ve Cenubi Koreya bilen ortaklıkları egedip görsetti. Bırak doktora Adrian Zenis'in karışıca, Uyghurlarının tuğuluşu şiddetli azalıp yetişinin sebebiyle bu kıl düşünce bir iş, Xitay hükümetinin ennenevi teşvikat metodu iken. Adrian Zenis, Mağrib Medine sapasının tuğuluşu boğan təsiri uzun müddetlik bir musabikalligini, onun bunda kısqı vaqtı yüzbəməkli qalıqını bildirdi. Yeah, that's a classic also Chinese government, that's a Chinese government propaganda line. Adrian Zenis bundaqtaydı. Bu, Xitay hükümetinin ennenevi təşviqat düşündürüşü. Xitay hökumətinin təşviq qıb gələn mağrib arqılıq, mədəniyyət cəhətki bu xil mayillikdən şəkillənişi üçün əsasən bütün bir əvlad getirdi. Bu, bir ixtiyari tallaş cəriyanı bulub, tuğuluş nisbitinin azayışı bək uzun vaqt alıdı. Lekin Şincandakı tuğuluş nisbiti de 2017-ci ildən 2019-ci ildə qədər boğan intayın qısqa vaqt içində dramatik azayış barlığa gəldi. Bu, qatıq məcburlaş tədbirlərinin ilinğanlığını göstərdi. Bu, nəhayət iniq bir ahvaldır. Halbuki Xitay nüfus qurulmasının özgürüşü və onun Xitay əmgək bazarına bolğan uzun müddətlik təsiri Xitayın uyğur məcburi əmgək güclərə texmə təyinləş əndişəsini gücləndirməkdə. Xitay hökuməti 2017-ci ildə başlanğan çoğun tutqundan kən 100 minliğən uyğur və başqa müsəlman əsallıq millətlərini uyğur elinin içə sirtidəki karxanalarına yetkigən. Amerika hökuməti qanun çıxarıb bu məcburi əmgək güclərinin işləb çıxarğan məhsullarını Amerikaya import qilishni çəkləgən idi. Lekin professor Shaming'ning qarishicha Xitoyning ishlab chiqarish ko'lamini nazarda tutganda, Xitoy hukumatı butkul Uyg'ur nafosini safarbar qilgan taqdirdami, bu bo'shliqni to'ldira olmaydi ekan. Ammo ishchilarning emgak salmog'ini oshirishi mumkin ekan. Qandoqli bo'lmasin, Xitoyda Uyg'urlarning umumiy nafosga egalik nisbati intoyin oz prosentni tashkil qiladi. 1 milyard 400 milyon nüfusqa nisbatan 10 milyon nüfusning hammasini qayri yosh demay zavod ishlatgan taqdirdami Xitoyning milliy iqtisodini qutqizolmaydi. Shunga bu xil andishining bak ko'p obyektiv asosi bor deb qaramayman. Lekin mening eng cho'ng andisham ular yoshlarni texnik qattiq ishlatib emgak salmog'ini oshirishi mumkin. BDT'nin paraz qilishicha Hindiston nüfusi bu yil 4-oyda ayda Xitoyning ishib dunyodagi birinchi cho'ng nüfus davlatiga aylanadi ekan. Mütəxəssislər bu özgürüşün kişilərinin pərizidəki hadisə bolsunmu, lakin bu, hökumətlər və nüfus mütəxəssislərinin pərizidin tez boğallıqını bildirməkdə. Xitay İctimai Pəllə Akademiyası 2019-ci ilə Xitay nüfusunun 2029-ci ilə bağında 1 milyard 200 milyon qeytib, ən yuxarı pəlləyə yetədiqallıqını etmən.
BDT'nin 2019 yılı ilan kılgan napos tarakiyat mülçeri de Xitay naposunun en yukarı pahalısı 2031 yılı itip geledi kallıqı elgede sürülgen idi. Profesör Şamin Xitay naposudaki özgürüşünün jidimai təsir haqıda toxtulup, pütkülü cemiyat qayrışkı başladı. Bu, cemiyatın hərketçen bu maslığını keltürüp çıxırdı o dedi.